avariyaya düşüb. Bunu buraxa bilmirəm. Buraxa bilmirəm. Qadını, həmin qadını. Bəli. Which final man that ain't got to kick your head. Get that stuff check. We're in pockets like a sack. Salam, hər birinizi xoş gördük. Bugün növbəti sosial eksperimentimizi keçiririk. Bu sosial eksperimentdə biz evsizlərə 3 növ məhsul təklif edəcəyik. Spirtli içki, siqaret və pizza. Bu 3 seçimdən yalnız birini seçməli olacaqlar. Görək, hansını seçəcəklər. Videonu bəyənsəniz, bəyən butonuna basmağı və abunə olmağı da unutmayın. Abunə olduqda isə bildirişləri açın. Bəli, mütləq. İndi yaxınlaşacağımız adamı tapdıq və təkliflərimizi, spirtli içkimiz, siqaret. Və bir də pizzamız var. İndi yaxınlaşırıq. Bu pizzadır. Bu pivəmizdir. Və bu da siqaretdir. Və düşünmür ki, siqaret sizə ziyandır. Bilirik, istərsiniz, amma yemək məncə daha yaxşı olar. İstərdiniz. İndi çəkmək istəyirsiniz? Buyurun. Neçə ildir Bakıdasınız? 35. Oğlunuz, kızınız, ailə qurmuşsunuz? Kız ailə qurmuşsunuz. Allah sağ olun. Görürsünüz onu? Görmür dedə. Bəs kızınız göstərmir nəvənizi yanınıza getirməyi? Yox, sadəyə göstərmək. Bəs eləyəm ki, anı yoxdur. Gezədə gələn, doğu gələsəm də. Bu ailə boş qalırsam. Bəs siz küçədə qalırsınız, kızınız istəmir, sizi öz yanınıza saxlasanız? Gezinə var. Baxmıyın, məsəl üçün, gezinə işləyir də yəqin, cavandır. O, kənd təsavvat, məsələn, heyvanlar da var. Olsun da da, bəlkə siz də onlara köməkçi olarsınız, düşünmürlər, yoxsa başına gəlməyir? Yox, başına gəlməyir, mənə başa gəlməyir, cəhətlərim yoxdur. Yəni də? Yox, mənə rəyət başa gəlməyir, cəhətlərim yoxdur. Amma hər, siz deyirsiniz ki, harası yox. 2 ildir çöldə yaşayırsınız. İşləmişsiniz deyirsiniz olsun 2 ildə? 3 ildir. Maşın vurandan sonra... İş təklifi olur, gəl işlə, pul verək. Yox, kömək edirlər. Olur, məsələn, zəif almışsa, olur. Kömək edirlər. Yəni, belə yolda görəndə pul zad verirlər, yemək. Burada harada qalırsınız ki? Özə ev kimi? Eviniz var, gecə girəcəyiniz bir eviniz, yatacağınız yer. Yatasana yerim, ışıqda var. Ha. Böyle olan ışınlar kesildi. Bir de burada yapıyorum. Elə burada kalırsın, burada yatırsın. İsti diyemem. İsti. Siz ki, evvel imkanlı olmuşsun ha? Ya işte. Nece oluyorsun mağazalar ikinizde birden bire? Kursunu yoldan çıkarttım. Ondan sonra şerçim vardı. Şerçim şerinin şeyleri var. Batdı hər şey. O da çıxdı gedir İzrailə. Beynik iladı. Maşın zadı var idi. Sattı. Çıxdı gedir İzrailə. Yemək yemədi. İstəmirsiniz yemək? Yox, qabını çəkildi. Hərəsindən birini çəkildi. Amma biz sizə yemək də verim. Biz istəmirik ki, siz özünüzə ziyan vurasınız sizə gedirlər. Buyurun, nüsü yiyə bilərsiniz. Elə isti-isti yiyin, soyutmayın. Sağ olun. Minnətdarım, sağ olun. Özünüzə yaxşı baxın. Sağ olun, minnətdarım. Pivəmiz, siqaretimiz burada var. Onları qoyuruq sağ olun. Bizə pizzamızı da, yeməyimizi də götürək bundan. Pizzamızı da götürdük. Hal-hazırda yatıb onu oyatmağa çalışacaq ki, biraz söhbət eləyək, həm də ki, təklifimizi ona edək. Getdik. Qardaş, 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 nə oyaq,
Narahat olma qardaş. Hadi, sağ ol yine için. Bağışlayın, narahat elədim. Biraz söhbət eləyə bilərik. Üzürüm. Problem yoxdur. Azərbaycan dilində danışa bilirsiniz. Bir dənə zəhmət olmasa söhbət eləyə bilərəm sizlə. Problem yoxdur. Üzürüm. Mənim sizə üç dənə təklifim olacaq. Yeməkdir. Sonra burada pivəmiz var. Bir də sigaretimiz var. Üç dənə variant var. Ancaq bir dənə seçim var. İçindən birini seçə bilərsiniz. Bunlardan üçün birini sizə verəcəm. Siz sadəcə seçiniz yeni. Bu yeməkdir, bu pivədir, bu da sigaretdir. Üç variant bir seçim. Pizza. Pizzalardan pizzalı. Gözlə atın, sütlə. Yox, elə yox, elə yox. De. Pizzalı. Pizza diyor. Pizzalı. Hansınız istəyirsə, üçündən birini verim sizə. Pizzanı götürsün. Onsuz, onsuz olar, yaşamaq olar. Aha. Onsuz yaşamaq olur. Pivəsiz yani. Bəli, bəli. Bunu yata bilərəm. Mən... Kənara, bir kənara. Ama ki... Bində arvad var idi. Aha. Gəncədən. Gəncədən. Gəncə. Sən Gəncədə olmuşsun. Olmuşam bir-iki dəfə. Demək istəyirəm ki, arvad var idi, avariyə düşür. Aa. Ölür. Allah rəhmət eləsin. Ona görə mən bu günə düşmüş. Mən onu... Ne dediğimi? Qalıb da. Başıdırsın. Burada. Mənim uşağım var. Çoxdan olub bu hadisə. Uşağım var. Orada şey. Gəncədədir o da. Demək istəyirəm ki. Bəs siz Gəncədən bura necə gəldiniz? Necə onu buraxa bilmirəm. Buraxa bilmirəm. Qadını, həmin qadını. Bəli. İki il mən yaşadınız bir yerdə. İki il ailə həyatı qurdunuz. Avariyaya düşüb. Maşın var idi. Maşında. Ona görə bu günə düşmüşəm. Ona görə. İşte, bəs hər gün necə yemək yiyirsiniz siz? Özünüz işləyirsiniz. Dostum var. Dostunuz verir hər gün sizə yeməyə. Dönər. Dönər düzəldir. Dönər verir mənə. Kafe də var, kafe də var. Gedirəm orada kürək edən yemək yiyirəm də kafedə. Dönər verirlər mənə. Demək istəyirəm ki, problem yox, şey, problem yox, mənə. Hal-hazırda nəyə ehtiyacınız var? Ha, bir... Örgənmişəm, 20 il. Mən belə yaşayırım. Görürsən, mənə soyuq deyil. Mənə soyuq deyil. Hal-hazırda nəyə ehtiyacınız var? Bir evə, yeməyə? Mənə ləzzət edir. Ləzzət edir. Mən evdə qala bilmirəm. Bu, yəni bu seçimdir. Belə qalmaq sizin seçiminizdir. Necə? Yəni bu cür qalmaq seçiminizdir, sizin öz şəxs seçiminizdir. Səbəbi isə avariyadır. Kim maraqlanır hər gün sizlə? Necə? Hər gün kim maraqlanır sizlə? Qayğınıza kim qalır? Heç kim? Yeməyi də ancaq dostunuzun kafesində, o sizə yeməyi dönər zadı verir, elə qidalanırsınız. Bəli. Sağ olun. Sağ olun. Özünüzlə müqayət olun. Öyrəyidin. Ürəklə verirəm, narahat olmuyoruz, ürəklə. Bilirəm. Yox, səndən söhbət gəlmir. Mən özünün danışıram. Özündən. Ürəklə danışırsınız. Bəli. İki əl verirəm sənə. Çünki ürəyinin çox sağlısın. Xoşdur, yox. Demək istəyirəm ki, insanlıq var, qalır. İnsanlıq var. Onda olsun, qalır. Mənə 55 yaşım var. 55 yaşım var. İşinizsən, mən uşaq doymuşum. Mən attım, dedim, saxlayıram. Başa düşsən. Sabah bu vaxt, mən buradayım. Gələrsən,
İç sözdə, lüboy sözdə problemdir. Elə bir şey olsa sizə xəbər eləyəcək. Bəli, bəli. Bir də ki, çox xahiş edirəm, içkidən uzaq olun. Bu dəqiqə istəyirsiniz mi, götürüm yoxsa qalsın? Hı. Qalsın, götürüm. Bəli. Hansı? Aparım yoxsa qalsın? Yox, qalsın. Qalsın, istəyirsiniz. Oldu qardaş, müqayət olun özünüzdən, çalışın. Sabah mən buradayım. Mən gündə buradayım. Nə vaxt belə iş ehtiyac duyursan? Adım deyilirsən. Mənim adım Muraddır. Sağ ol. Vovka. Vovka? Müqayət olun özünüzdən. Vovka. Sağ olun. İndi növbəti ev sizə yaxınlaşacaq. Görək 3 seçimdən 3 seçimdən hansını götürəcək? Pizzanı da götür. Baxın, burada 3 şey var. Bir pivədir. Bir pizzadır. Bunu bura qoyum. Bir də bu gördüyünüz siqaret. Bu üçündən yalnız birini götürə bilərsiniz. Hansını seçəcəksiniz? Bərəkəti götürəcəm. Nəyə götürərsiniz? Bərəkəti. Bərəkəti götürərsiniz. Bunlar bəs, niyə bunları götürmüşsünüz? Siqaretdir, onsuz keçinməkdir, onlar olmazdı. Bəs pivə niyə götürməliyik? İçkidir, o da həmçinin içkidir. Mən də içənim, ancaq yerində. Həddindən artıq yoxdur. O deyir ki, inci bir saflığı varsa da suda, artıq içiləndə dərd verilir. Gərək həddi aşmıyorsan. İşin iş yeri var. İndi bu bərəkətdir, verirsiniz, Allah qabul eləsin. Bəs, neçə vaxtdır bu işlə məşğulsunuz? Mən haradasa idarədə işləmişəm, bir 10 il. Qabaq aeroportda işləyirdim, aeroport, oradan yəni dəyişildi, sonra keçdi Bakı şəhəri idarəsinə, orada da müdiriyyət 3 dəfə dəyişildi. İndi yəni özüm öz çörəyimi çıxardım. Götürün, hansını rəviz istəyir götürün? Pizzanı? Yox, mən pizzanı götürürəm. Yəni, sigaret ala bilərəm. Buyurun. Bu sizin... Allah canını sağlar. Neçə yaşınız ha? Sizin özünüz neçə yaşınız var? Haradasa var da, 39-a yaxın. Biz gənclər olaraq belə sosial layihələr həyata keçiririk. Və bir növ yoxlayırıq ki, görək nəyə daha çox edir. Gənclər yaxşı bilir. Mən də məsələn, o bu zamana da ancaq elə şey, o çox adam qalmır, çox adam özünü itirir. Yəni bunu mən də bilirəm ki, mən özüm də yeməsəm kimsəyə pay verə bilərəm. Yəni mən o sözümün bir yerinə yaşayladım. Müdiriyyətlə biz kəllə-kəlləyə gəldik o vaxtı ki, ay balam, mən heç şey, mən bir təhər qazan, təhər gedəcəm, kiməsə hambalçılıq eləyəcəm, kiminsə pəncərəsini yuvacam, kiminsə maşını yuvacam. Bu 5000 nəfər fəhlə var. Mənim maaşını 3 aydır niyə gecikdirir? Qayıt ki, sən baş bilən çıxmışsan, sən burada təxribat yaradırsan. Dedim, təxribat yox. Bu mənim ərzəm, bu da siz. İşləmirəm. İndi nə qədər qazanırsınız təxminən? Qurban olum Allah, günəl çıxır da. Səhərdən, axşama kimi? Səhərdən yox, marketdə zadda da kömək eləm, tanış marketdə. Onlara məsələn yük gələndə yük boşaldıram, yük doldururam. Da maşınlara da bu menzirlər ki, aparıb gətirirəm. Buyurun, bu sizin olsun, mən gedeyim. Allah sağ olun, sağ olun. Allah sizdən razı olsun. Çox sağ olun, siz var olun, çox sağ olun, təşəkkür edirəm. Sağ olun. Və beləliklə daha bir videonun sonuna gəldi. Əziz izləyicilər, bu cür sosial eksperimentlərin daha çox gəlməsini istəyirsinizsə, kanala abunə olub, like atmağı unutmayın. Bir də videolardan birinci xəbərdar olmaq üçün abunə olduqdan sonra orada zınqrov işarəsi var. Ona basaraq videolardan ilk öncə siz xəbərdar ola bilərsiniz. Və bir də izləyicilərə bir şey demək istəyirik ki, bizi digər sosial şəbəkələrdən izləyən izləyicilər YouTube-da Hipofiz TV yazaraq bizim kanala abunə olub, dəstəklərini bizə göstərə bilərlər.